Axşamınız xeyir. Mart ayının 30-una olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində havanın şimal və qərb rayonlarından başlayaraq, bəzi yerlərdə arabir yağıntılı keçəcəyi, qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq, qərb küləyi arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmurlu hava şəraiti hökm sürəcək. Gecə 5-10 dərəcə isti, gündüz müsbət 16-20 dərəcə olacaq. Şərqi Zəngəzurda yağıntılı hava şəraiti müşahidə ediləcək. Termometrlər gecə 3-8 dərəcə isti, gündüz müsbət 9-14 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən, Gədəbəydə havanın gündüzdən başlayaraq yağmurlu keçəcəyi bildirilir. Hərarət gecə 3-8 dərəcə isti, gündüz müsbət 8-13 dərəcə təşkil edəcək. Gəncə və Qazax, Göranboy, Tərtər, Füzulidə havanın bəzi yerlərdə yağıntılı keçəcəyi, qar yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi gözlənilir. Gecə 6-11 dərəcə, gündüz 13-18 dərəcə isti olacaq. Şimal, qərb və şimal rayonlarında havanın yağmurlu olacağı bildirilir. Gecə 5-10 dərəcə, gündüz 13-18 dərəcə isti, dağlarda gecə və gündüz müsbət 3-8 dərəcə olacaq. Mərkəz aranı axşama doğru bəzi yerlərdə arabir yağış yağacaq. Termometrlər gecə 7-11 dərəcə isti, gündüz müsbət 17-22 dərəcəni göstərəcək. Cənub bölgəsində axşam bəzi dağlıq ərazilərdə yağmurlu olacağı bildirilir. Hərarət gecə 8-11 dərəcə isti, gündüz müsbət 17-22 dərəcə, dağlarda gecə 7-11 dərəcə, gündüz 15-18 dərəcə isti təşkil edəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağıntısız keçəcəyi gözlənilir. Şimal, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 8-12 dərəcə isti, gündüz müsbət 15-18 dərəcə olacaq. Gəncə şəhərində havanın gecə və axşam yağmurlu olacağı gözlənilir. Gecə 8, gündüz 16 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz. Əhvalınız hər zaman yüksək olsun. Sağ olun, salamat qalın.